В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Gənclər günü iyunun son şənbə günü qeyd ediləcək müvafiq sərəncam ölkə prezidenti Vladimir Putin tərəfindən imzalanıb. 1996-cı ildən Bakıda fəaliyyət göstərən Dağıstan Respublikasının nümayəndəliyinə artıq icra hakimiyyət orqanı statusu verilir. Bu barədə fərmanı Respublika rəhbəri Sergey Melikov imzalayıb. Hökumətə əsasnaməni 6 ay müddətində təsdiqləmək, təşkilati və maliyyə məsələlərini həll etmək tapşırılıb. Eyni fərmanla Respublikanın Stavropol diyarında nümayəndəliyi ləğv edilir. Funksiyalar Dağıstan Respublikasının Milli Siyasət və Dini İşlər Nazirliyinə verilir. Dağıstanda hərbi sənaye kompleksində də istifadə olunan litiumun hasilatı və istehsalının inkişafı ilə məşğul olmaq planlaşdırılır. Bu layihənin perspektivləri Sergey Melikov və Kurçatov Milli Tədqiqatlar İnstitutunun prezidenti Mikhail Kovalçuk arasında keçirilən görüşdə müzakirə edilib. Mahaçkala şəhər müdiriyyətinin rəhbəri vəzifəsini icra edən Rizvan Qazı Məhəmmədov, Nadir Metal Geotermal ehtiyatlarının Tarumovsk və 1-2 yataqlarının ərazilərinin kompleks inkişafı layihəsini təqdim edib. Məruzəçi vurğuladı ki, onların inkişafı Rusiyaya yeraltı geotermal şoranlardan nadir kimyəvi elementlərin yüksək rentabelli çıxarılmasında lider olmaq imkanı verəcək. Eyni zamanda bərk duz məhlullarının çıxarılması üçün ekoloji cəhətdən təmiz texnologiya işlənib ki, bu da Tarumov yatağının sularında litium, brom, yod, kalium, magnezium, natrium, xlorid kimi qiymətli komponentlərin hasilində ondan istifadə etmək mümkün olacaq. Respublika rəhbəri Sergey Melikov bunun strateji əhəmiyyətini vurğulayıb. Многие наши коллеги занимаются вопросами проработки пока еще добычи и производства лития. Вот и мы сегодня, на самом деле, в этом отношении тоже имеем определенные позиции. У нас сегодня разведаны два месторождения. Есть, конечно, вопросы, скажем, по завершению неких мероприятий, связанных с изучением объема, с изучением характера, значит, с изучением возможностей и потенциала. Но, тем не менее, два месторождения сегодня в Дагестане есть, а мы понимаем, что литий для оборонно-промышленного комплекса – это тот материал, без которого на сегодняшний день ни одна сфера деятельности, связанная с применением вооруженных сил, просто не сможет работать. Не то, что развиваться, а работать не сможет. И с учетом санкций и тех ограничений, которые мы сегодня испытываем, на мой взгляд, могли бы определенные вещи предложить. Сергей Меликов ве Курчатов Милли Тәдіғатлар Институтының президенті Михаил Ковальчук үзімчілік сахасыны да мүзакир етмішлер. Qeyd edək ki, Rusiya үзімчіліклерінің 1/3 hissəsi Dağıstanın payına düşür. Bundan əlavə Respublikada üzümün, meyvənin, tərəvəzin və digər kənd təsərrüfatı bitkilərinin mikrocalanması üçün laboratoriyaların təşkili nəzərdə tutulur. Dağıstan Respublikasının Üzümçülük və Alkoqolun Tənzimlənməsi Komitəsinin sədri Şerif Kərimxanov, Sergey Melikov və Mikhail Kovalçuk arasında keçirilən görüşdə müvafiq laboratoriyaların əsas üstünlüklərindən danışıb. Burada genetik cəhətdən bənzər əkin materialının əldə edilməsi, yüksək çoxalma əmsalı, çoxlu miqdarda əkin materialının sürətli istehsalı, virus, göbələk, bakterial və digər infeksiyaların patogenlərinin çıxarılması ilə bitkilərin radikal bərpası, işlərin il boyu rejimdə aparılması imkanı nəzərdə tutulur. Kurçatov Milli Tədqiqatlar İnstitutunun prezidenti Mikhail Kovalçuk. Ключевой вопрос восстановить полный суверенитет и независимость. Это же касается винограда. Что произошло? У нас было такое количество автохтонных сортов. В результате мы привезли сюда стандартные французские, засадили и зависим полностью от питомников французских, итальянских, там, неважно чьих. При этом надо понимать, я убежден в этом, и я вам приведу простой пример, убежден в том, что они нам продают исходно зараженное сырье. Объясню почему. Потому что тем, чтобы мы покупали это как можно быстрее вы вышли, и вместо там 20-30 лет эта лоза, она через несколько лет начинает болеть, вы должны выкорчевать и покупать новую. Они нас ставят на счетчик искусственным образом, об этом убежден. Сейчас мы этим занимаемся. Mikhail Kovalçuk Dağıstanda Kurçatov İnstitutunun filialının açılmasını və avtoxron sortların tinglərinin yetişdirilməsi üçün sahənin ayrılmasını təklif etdi. Təbii olaraq müəyyən bir ərazidə meydana çıxan və bir qayda olaraq vətənlərində becərilən
üzüm növləri avtoxton adlanır. Qafqaz İnvestisiya sərgisində Dağıstan Respublikasının stendində Mejgül Xalça Fabriki Məhdud Məsuliyyətli Cəmiyyətinin əl işi xalçaları təqdim olunur. Fabrikin ustalarının yaratdığı xalçalar çox əsrlik ənənələrin və nəsildən nəslə ötürülən sənətkarlığın təcəssümüdür. Respublika rəhbəri Sergey Melikov Qafqaz İnvestisiya sərgisində iştirak edir. Respublika Nazirlər Kabinetinin sədri Abdulmüslim Abdulmüslimov Qafqaz İnvestisiya sərgisi çərçivəsində bir neçə diskussiyalarda iştirak edib, Şimali Qafqaz